Salam, hər vaxtınız xeyir olsun. ABC Akademinin sınaq 2 izahı ilə davam edək. Birinci sualda aşağıdakı cədvəldə 3 fərqli DNT molekullarındakı fərqli strukturların sayı verilib. Pentoza, timin sayı və hidrogen rabitələrinin sayı verilib və bu DNT molekullarında nukleotid sayılarının bərabər olduğunu nəzərə alsaq, C, H və A müvafiq olaraq hansı rəqəm olmalıdır? Demək, birinci hidrogen rabitələrinin sayı verilib. Birinci DNT molekulunda hidrogen rabitəsi bərabərdir 2 adenin üstəgəlsin 3 guaninə hesablaya bilərik. 210 hidrogen rabitəsi bərabərdir. Adenin timinlə eyni saydadır. 2 adenin eləyəcək 90 üstəgəlinsin 3 guanin. 3 guanin buradan bərabərdir. 210-dan 90-ı çıxanda 120. Guanin də sayı bərabər olacaq 40. Deməli, sitozin də sayı bərabər olacaq 40. Adenin və timin hər biri isə 45-dir. Bunları toplasaq, ümumi nukleotidlərin sayı 170 olacaq. Deməli, pentozalarında sayı 170-dir. Yəni, A-nın qiyməti 170 olacaq. Və nukleotidlərin 3 DNT molekulunun hər birində bərabər olduğunu nəzərə alsaq, 170 hər birində nukleotid qeyd edək. İkincidə timinin sayı 75-dir, hidrogen rabitəsini istəyir bizdən. Yenə də hesablaya bilərik. Məsələn, buradan yazım. Hidrogen rabitələr bərabərdir. Nukleotidlər üstəgəlsin guaninlə hesablasaq. Yox, timinin sayı verib. Mən niyə bundan yazdım? 2 adenin üstəgəlsin 3 guaninlə hesablasaq. Ümumi nukleotidlərdən 75-i timindir. Yəni 2 adenimiz eləyəcək 150. 170 nukleotiddən 150-si adenin və timinin cəmidirsə, deməli 20 dənəsi guanin və sitozinin cəmidir. O zaman tək guaninin sayı olacaq 10. 3 dəfədə 10-umuz eləyəcək 30. Yəni guaninin sayını vuranda hidrogen rabitəsinin sayı olacaq 180. Yəni ikincidən H-dır. H-ın qiymətinə yazacağıq 180. Üçüncünü də yenə bunu silək buradan yazaq. Yenə də hidrogen rabitələrinin sayını verib 200. Bütün nukleotidlərin 170 olduğunu bilirik. Üstəgəlsin guaninlə tapsaq. Guanin sayı burada olacaq 30. 200-dən 170-i çıxsaq. Yəni bu hansı düsturdur? Hidrogen rabitələr bərabərdir. Nukleotid üstəgəlsin guaninə görə. Guanin 30-dursa, deməli sitozin sayı da 30-dur. Bu ikisi edəcək 60. 170 nukleotiddən 60 dənəsi guanin və sitozindirsə, 170-dən 60 çıxanda eləyəcək 110. 110-un da 55 dənəsi adenin, 55 dənəsi də timin olmuş olacaq. Yəni timinin sayı olacaq 55. Bizdən C-ni istəyir müvafiq olaraq 55. H-ı istəyir 180 və A-nı da istəyir 170. Düzgün cavabımız olacaq C variantı. İkinci sual ekologiya biosfer bölməsinə aid olan sualdır. Qida şəbəkəsində bitki üzərinə 250 milyon kilojol enerji düşmüşdür, günəş enerjisi. Bitki bunun 1% mənimsəyəcək, ona görə 2-0 buradan silərik. Yəni bu qədər enerji 100% isə x-i 1%-dir tapsaz, alınan rəqəmi 100-ə bölməyiniz kifayət edir. Deməli olacaq 7-dən 0-dan 250 2 milyon 500 min qalır. Və neçə canlının bədəninin qurulmasına bu enerjinin 100 min kilojolu sərf olunur. Əvvəlcə tapaq görək 100 min kilojol neçənci halda keçir və maksimum dediyinə görə enerjinin 20% ilə ötürüldüyünü demək istəyir. Onda 2 milyon 500 mini 20% %20 deməkdir. Bu da 5-də 1 eləyir. Yəni 5-ə bölsək 20% olmuş olur. Bir dəfə 5-də 1-ə vuracam, eləyəcək 500 min. Bir dəfə də 5-də 1-ə vuracam, eləyəcək 100 min. Deməli 100 minə keçmək üçün 2 halqa keçməlidir. Ona görə əgər burada 2 milyon 500 min kilojol varsa,
İkinci pilləyə, birinci pillədə budur da, daha doğrusu ikinci konsumentə keçəcək enerji olacaq 100.000. Məsələn, Soxulcandır, nədir? Soxulcan həmişə. Hə, Soxulcandır. Soxulcan burada birinci konsumentsə, sürünən ikinci konsumentdir. Bir bura keçəcək. Demək, ikinci konsument burada olacaq, burada ayı. İkinci konsument, bu dovşan birinci konsumentdir. İkinci konsument olacaq bu. Sonra, deməli, bu istiqamət üzrə gəlsək, bu birincidir, bu e, demək, ikinci konsumentdir. Düzmü gedirəm? Sonra, məsələn, bu birincidir, bu ikinci konsumentdir. Sonra gəlirəm, bu birincidir, bu ikinci konsumentdir, bu birincidir, bu da ikinci konsumentdir. Bu şahə üzrə gəlsək, bu birincidir, bu da ikinci konsumentdir. 1, 2, 3, 4, 5, 6, 7 canlının bədən hüceyrələrinin qurulmasına sərf olunar. Üçüncü sual, leykoz. Leykoz irsi xəstəlikdir, irsi qan xəstəliyidir. Bir variant burada doğrudur. Qanın zəif laxtalanmasıdır, yox. Bu hemofiliyadır. Sonra cinsi xromosomlarda ilişik keçir, yox, autosomuydu. Hemoqlobin istehsalı zamanı deyil, bu anemiyadır. Qırmızı sümük ilində daha çox leykozitlərin sintez olması, bir də bu variant doğrudur. Yəni bu sualda hər iki variant doğru olmuş olacaq. Dördüncü sual, şəkildə verilən qan damarların böyük və kiçik qan dövranına aid olmasına görə qruplaşdıraq. Demək, 3 olacaq ağciyər arteriyası, bu kiçik qan dövranıdır. 4 ağciyər venalarıdır, yəni də kiçik qan dövranıdır. 2 aortadır, böyük qan dövranıdır. 1 yuxarı boş venadır, böyük qan dövranıdır. 6 ağciyər venalarıdır, yəni də kiçik qan dövranıdır. 5-dəki aşağı boş venadır, böyük qan dövranıdır. Onda böyük qan dövranı olacaq 1, 2, 5. Digərlərdə kiçik qan dövranı. Düzgün cavabımız olacaq C variantı. 5-ci sual. Demək, çökmə baş verib, çökmə baş verməyib kimi belə bir qan qruplarına aid olan cədvəldir. 5 rəfiqənin qan qrupu testlərinin nəticəsi verilmişdir. 5 rəfiqəyə qan qrupu kartları haqqında məlumat verilib. Bunlardan hansı doğru deyil, onu tapacaq. Natəvan A antitelinə görə çökmə verməyib. B antitelinə görə də çökmə verməyib. Deməli, natəvanda A və B antigenləri yoxdur ki, bu antitellərə görə çökmə verməyib. Yalnız D-yə görə çökmə verib. Ona görə natəvan olacaq 0 qan qruplu, yəni 1 qan qruplu RH müsbət. İlahə A-ya görə çökmə veribsə, A antigeninə malikdir. Yəni A geni var burada. B-yə görə çökmə verməyib, yoxdur. D-yə görə çökmə verib, yəni resusa görə çökmə verib. Ona görə olacaq A müsbət. İkinci qan qruplu müsbətdir. Dürdanə A-ya görə çökməyib, amma B-yə görə çökübsə, dürdanədə B antigeni var. Resusa görə də çökmə verməyibsə, B mənfidir. Könül A və B-yə görə çökübsə, hər iki antigenə malikdir. Amma resusa görə çökmə verməyibsə, resusu yoxdur. Fəxriyə A-ya görə çökməyib, B-yə görə çökübsə, B antigeni vardır ki, bu antitellə görüşüb. D-yə görə də çökmə verdiyinə görə müsbət qeyd etdim. Demək, natəvana verilən kart 1 müsbət qeyd olunub, biz də elə yazmışıq. O zaman bu düzdür, natəvanı silək. İlahə verilən kart B müsbət, ilahə A müsbətdir. Demək, ilahə yanlış verilib, digərləri isə doğrudur. 6-cı sual, insan sakit halda n qədər tənəffüs aktı etmişdir. O zaman n bölünsün 2 qədər tənəffüs hərəkəti vardır. Və bu müddət ərzində ağciyər kapillyarlarına keçən oksigen qazının miqdarı xaric edilən havadakı karbon qazının miqdarından nə qədər çoxdur? Tənasübü belə quraq ki, bir tənəffüs hərəkətində qana keçirdi 25, atmosferə verirdik 20, 25 oksigen keçir. Burada da 20 karbon qazı verir. Bu ikisi arasındakı fərq 5 kub santimetrdir. Bir tənəffüs hərəkətinə bu ikisi arasındakı fərq 5-dirsə, n bölünsün 2 qədər tənəffüs hərəkət edəndə x. N bölünsün, n vur 5 bölünsün 2 olacaq. Yəni 5n bölünsün 2
Y variantı olacaq. Niyə burada M bölü 2 yazdım? Çünki tənəffüs aktı deyil. Bir tənəffüs hərəkəti 2 aktdır. 2 akt bir hərəkət olduğuna görə akt sayılı verilib, tənəffüs hərəkətinə görə bölürük. 7-ci sual. Qurbağa skeletində əsasən ətrafların skeletinə aid olmayan sümükləri seçin. Demək, 4 kəllənin skeletidir. Ətraflara aiddir. Ətraflar dedikdə burada həm sərbəst, həm də qurşaq hissə gedəcək. 3 onurğa sütuna aiddir, yəni ətraf deyil. 1 çanaq sümüyüdür, ətrafdır. 2 quyruq sümüyüdür, ətraf deyil. 8 döş sümüyünü göstərsə də yuxarı ətrafın çiyin qurşağıdır, ona görə ətrafdır. Sadəcə 2, 3, 4 düzgün cavabımız olacaq A variantı. 8-ci sual. HH qıcının fərdi inkişaf zamanı hansı strukturlarında həm haploid, həm də diploid xromosom yığına malik hüceyrələrə rast gəlilər? HH qıcının bir yarpağında var idi. Yarpaqda haploid özüdür, diploid özüdür, haploid onun altındakı sporangilərdəki spordur. Kökümsov gövdəsi diploiddir. Protal üzərində mayalanma gedibsə diploid, bir də protalın öz hüceyrələri haploiddir. Qutucuqda da, bunlarda qutucuq yoxdur, HH qıcda qutucuq yoxdur, yəni 2-3 olacaq B variantı. 9-cu sual, dişi heterogamet, yəni XY canlının toxumluq və yumurtalığının yetişmə zonasına bərabər sayda hüceyrə daxil olmuşdur. Yəni X qədər yumurtalığa daxil olub, X qədər də toxumluğa daxil olub. Əgər sonda alınan Y cinsi xromosomlu yönəlici cisimciklərin maksimum sayı 16 ədəd olarsa, demək, kənardan qeyd edək, dişi heterogamet dediyinə görə XY, meyoz 1-də X-dən Y ayrılacaq, meyoz 2-də də 2 dənə X olacaq, 2 dənə də Y olacaq. Və maksimum Y yönəlici dediyinə görə Y-lərin heç biri qametə çevrilməyib. 2 dənə Y var, ikisinin cəmi 16-dırsa, deməli, bunların hər birindən 8-8-dir. O zaman X-ların da hər birindən 8-8 ədəd olacaq. Yəni, dişidən sonda əmələ gələn 32 hüceyrədir. O zaman başlanğıc daxil olan hüceyrə sayı nə qədər olacaq? 8. 8 dənə hüceyrə daxil olub ki, sonda cəmi 32 dənə hüceyrə əmələ gəlib. Deməli, dişiyə daxil olan 8 idisə, o zaman erkəyə də daxil olan 8 idi. Çünki bərabər sayda deyirdi, hüceyrə daxil olmuşdur. Və bu zaman toxumluq və yumurtalıqlarda neçə hüceyrədə qütblərə yalnız X cinsi xromosomlu xromosomlar çəkilmişdir. Neçə hüceyrədə yalnız X cinsi xromosomlar çəkilib deyəndə 8 dənə toxumluğa daxil olubsa, 8 hüceyrədən 8 dəfə 4-ün 32 hüceyrə əmələ gələr. 32 hüceyrədə, bunlar çünki erkəkləri homoqamitlər. 32 hüceyrədə qütblərə yalnız X cinsi xromosomu çəkilib. Çünki dişi heteroqamit olduğuna görə X-də Y-də gedib, ona görə düzgün cavabımız olacaq A variantı. 10-cu sual, cədvələ əsasən X-in yerinə yazıla bilər. Demək, skelet hissəsi X-dir. Birləşmə əmələ gətirdiyi sümük yalnız onurğa sütunudur. Yuxarı ətraf skeleti gövdə sümükləri ilə birləşir. Yəni, yuxarı ətraf deyəndə həm sərbəst, həm qurşaq hissəsi gedir. Və o da gəlir döş sümüyü ilə birləşir. Ona görə bunu götürməyəcəyik. Kəllə skeleti yalnız bir ədəd boyun fəqərəsinə birləşir. Kəllə, ona görə yalnız onurğa sütunu ilə birləşir. İkini götürəcəyik. Döş qəfəsi həm körpücük sümüyü ilə birləşir, ona görə qəfəs dediyinə görə götürməyəcəyik. Aşağı ətraf skeleti. Aşağı ətrafın skeleti demək, qurşaq hissəsi ilə gəlir, birləşir omaya, ona görə bir də bunu götürəcəyik. 12-ci cüt qabırğalar sərbəst və yaxud da üzən qabırğalardır. Onlar da yalnız onurğa sütunu ilə birləşir. 2, 4, 5 düzgün cavabımız C variantı. 11. Mədalatı vəzsin normal fəaliyyət göstərən insanın nazik bağırsağında bitki yağlarının həzmi pozulmuşdur. Buna səbəb nə ola bilər? Bitki yağlarının həzmi pozulubsa, həm də nazik bağırsağında.
Demək ki, yağları parçalayan ödün sintezi pozulmuşdur. Variant olacaq B. Uyğunluğu müəyyən edin. 2 başlı, 3 başlı, 4 başlı əzələ. Bazunun bükücü əzələsidir. 2 başlı əzələ ümumiyyətlə bükücüdür. Ona görə bazunun bükücü əzələsi olacaq 2 başlı əzələ. Məsələn, hanı bükürüm? Hə, A yazacağam. Mən nə axtarıram bəs onda? Sonra üçbaşlı əzələ, onda budun da bükücü əzələsi var. Hə, budun da bükücü əzələsi var. Çünki həm bazuda, həm budda iki başlı əzələ bükücüdür. Üçbaşlı əzələ bazunun arxasında yerləşir və açıcı əzələdir. Onda olacaq bazunun açıcı əzələsi. Dörd başlı əzələ budda yerləşir və budun ön tərəfində yerləşir. Bu da olacaq açıcı. Budun açıcı əzələsi də olacaq C. A, D, B, C yəqin ki A variantıdır. 13. Sürünənlər sinfinin nümayəndəsi sürünənlər dişi heteroqamitdilər. Bunu qeyd edək. Bir somatik erkək fərdin somatik hüceyrəsi dedikdə XX-dir. Autosom xromosom müxtəlifliyi N olarsa, autosomu N-dirsə, üstə də 1-in gələndə olacaq cinsi. Yəni N üstə gəlinsin 1. Və dişi fərdin somatik hüceyrəsinə dedikdə, burada X cinsi xromosomu bir dənə nəzərə almışdım, amma dişidə həm də Y var. Bir dənə də Y-ə görə üzərinə gəlsək, N üstə gəlsin 2 olacaq, yəni C variantı. 14. Ayağımıza tikan batan zaman dərhal ayağımızı geri çəkirik, nəticədə əmələ gələn ağrını nə zaman hiss edirik? Ağrı ümumiyyətlə cavabdeh mərkəzdir. Mərkəzi sinir sistemindən impuls keçəndə biz həmin ağrını hiss etmiş olaraq, yəni D variantı. İnsan orqanizmində normal bətndaxili inkişafın rüşeym dövrü. Rüşeym dövrü dedikdə artıq implantasiya olunduğu andan başlayır. Uşaqlığın qalınlaşmış seyiklik inşasına implantasiya olunduğu anda uşaqlıq da başlayır. Boruda başladığı başlanğıc dövrdür, yəni rüşeym dövrü deyil. 16. DNT molekulunda ölçüsü adenin ölçüsünə bərabər olan nukleotidlərin ümumi sayı 15%-ni təşkil edir. Adenin ölçüsünə bərabər olan guanindir. Guanin 15%-dirsə, deməli sitozin də 15%-dir. Bu ikisi birlikdə 30% eləyir. O zaman adenin 100-dən 30 çıxanda eləyəcək 70, adenin olacaq 35%, timin də olacaq 35%. Əgər molekulda 2 qat hidrogen rabitələrinin sayı 140 olarsa, 2 qat hidrogen rabitələrinin sayı adenin və timinlərin sayı qədərdir. Yəni, burada 140 dənə adenin var və yaxud da 140 dənə də timin var demək istəyir. Onda tənasümü belə quraram ki, 140 35%-dirsə, tək məsələn guanini tapaq ki, x-i də 15%-dir. Bir dəqiqə bunu hesablayayım. Demək, 140 vuraq 15. Bölək 35 eləyəcək 60. X də bərabərdir 60. Məsələləri mənim testlərə ümumiyyətlə öncədən baxmaq kimi bir şansım olmur. Ona görə kalkulyatorla elə buradaca hesablayıram. Yəni, guaninin sayı 60-dırsa, demək, sitozinin də sayı 60-dır. Molekulun ümumi kütləsini deyil. Ümumi kütləsini hesablamaq üçün, yəni, bir dənə də kalkulyatora müraciət edeyim. Deməli, 60 guanin var, 60 dənə də sitozin. Belədir 120. Üstə gəlinsin, 140 adenin var, 140 dənə də timin var. Bu deyəcək 280. Toplam burada 400 nukleotid. Yəni, 60 guanin üstə gəlsin, 60 sitozin üstə gəlsin, 140 adenin, 140 timin eləyəcək 400 nukleotid. Bunun kütləsini hesablamaq üçün bir nukleotidin kütləsi 300-dür. 400 vurulsun 300, 12, B variantı olacaq. Sonra 17, uyğunluğu müəyyən edin, geoloji dövrlər, meydana çıxan hadisələr. İlk çənəğızlı onurğalıların meydana gəlməsi, çənəsiz onurğalılar desə, zirehlilər, bu olacaq ordovik. Çənəğızlı onurğalılar dediyinə görə bu silurdur. Sonra mil kök sistemi meydana çıxması əsas kökün yaranması ilə devondadır.
Diafraqmanın əmələ gəlməsi ilk məməlilərin əmələ gəlməsi ilə triasdadır. Hava ilə tənəffüs orqanlarının meydana çıxması traxeya və ağciyərlər idi. Bu silurdaydı, mollyusklarda, bir də örümçək kimilərdə idi. İki qan dövranı meydana gəlməsi qurbağalarda, devonda. A, D, B, Y yəqin ki, A variantı olar. 18. Antropogen geoloji dövründən sonra təbii seçmənin hansı forması zəifləmişdir? Antropogen dediyi burada kromanyonlara görə deyir. Çünki kromanyonlarda artıq əhilləşdirmə, mədəniləşdirmə baş verdi, əkinçilik, maldarlıq falan və bu da stabilləşdirici seçmənin təsirini zəiflətdi. 19. A və B-nin cəmini hesablayın. Ulutrix zigot sayı A-dır. Zigotdan yaranan sporların dəsti N. Tamam. Bir zigot yarananda, bir zigot parçalananda içərisindən 4N qədər spor əmələ gəlir. İndi neçə dənə zigot imiş ki, burada 32 dənə olub, 32N qədər. X də bərabərdir 8. Deməli, zigot sayı 8-dir. Yəni A 8-dir. Üstə gəlinsin. Maylamada iştirak edən qametlərin qamçılarının sayı 8 ziqotun əmələ gəlməsinə 2 qamet iştirak edir. Hər qametində 2 qamçısı var. Yəni bir ziqotun əmələ gəlməsində, daha doğrusu bir ziqotun, bir ziqotun əmələ gəlməsində cəmi 4 qamçı. 8-də 4-ə vuranda 32 qamçı. Bu ikisinin də cəmi olacaq 40. Bu da A variantı. 20. Həzm kanalının kənarda yerləşən həzm vəzləri. Ağız suyu, qaraciyər, bir də mərdaltı. Axarları bədən boşluğuna açıla bilər. Məsələn, ağız boşluğuna açılır, olar. Axacaqları orqan boşluğuna açıla bilər. Məsələn, mərdaltı, qaraciyər, bağırsağı açılırdı. Fermentləri vitaminlərin parçalanmasında yox. Fermentləri, karbohidratları parçalayır. Vitaminləri biz parçalamırıq da, yəni cavabına görə səhvdir. Olduğu kimi soruruq. Fermentləri, karbohidratları parçalaya bilir. Məsələn, mərdaltı vəzin fermentləri bütün növ qidalı maddələrə təsir edir. Fermentləri peptid rabitələrin qırılmasına, zulaları amin turşuna parçaladılır. 3-dən başqa hamısı, o da yəqin ki, B variantı olar. 21. Şəkildəki orqanoidin xüsusiyyətləri hansılardır? Xloroplast verilmişdir. Tərkibində krist yox, qram vardır. Deməli, 1 olan variantları çıxacaq. Qeyri-üzüm maddədən üzüm maddə sintez edir. Bəli, cəmaət fotosintez eləyir. Zulal sintez olunur. İçərisində özünün ribosomu vardır. Ona görə zulal sintez edir. 3 aləmin yox, sadəcə 1 aləmin nümayəndəsində ali bitkilər də vardır. Ali bitkilərdən, mamırlardan üzü yuxarı var hamıda. Təbii ki də hamıda deyəndə orada parazitləri nəzərə almıram da. Membranlarında cəmi 2 cərgə yox, membranlarında 4 cərgə, 2 qat olsaydı düz olardı. 2-yə bölməklə çoxalır DNT-si var, buna görə də 2-yə bölünür. Amma bunun DNT-si nüvədən asılı halda bölünür, yəni öz başına bölünmür. Protozozları müəyyən edin. Protozozlar bir hüceyrəlilərin törətdiyi xəstəliklərdirlər. Protistaların törətdiyi. Ankilostomoz qurtdur, bir hüceyrəli deyil. Enterobiyoz da biz quyruğun törətdiyi xəstəlikdir. Toksoplazma bir hüceyrəlinin törətdiyidir. Tenyarinxoz öküzsoliterinin törətdiyidir, yəni bir hüceyrəli deyil. Leishmaniya bir hüceyrəlidir, Liambra bir hüceyrəlidir. 3, 5, 6 olacaq D variantı. 23. İnsanda refleks göğsünün 4-cü hissəsinə əmələ gətirən neyron söhbət hərəki neyrondan gedir. Ağ maddənin əmələ gəlməsində iştirak edirmi? Edir. Sinirlərin əmələ gəlməsində iştirak edir. Bəli, uzundur çıxıntısı. İmpulsları bilavasitə hissi neyrondan ala bilərmi? Ala bilər, əgər sadə refleksdirsə. Sinir impulslarını bir istiqamətdə ötürür. Bəli, bir istiqamətdə ötürür. Hamısı doğru oldu. Yəqin ki, cavab Y variantıdır. 24. Aha, demək nədir bu? Davam etmə müddətinə görə deyirsə, o zaman arkadaşlar ən çox davam etmə müddəti olan Y olacaq. Demək, proterozoy. 2 milyard il. Ondan sonra gələcək arxey 1 milyard il və davam etmə müddətinə görə düşsək, paleozoy, mezozoy, bir də kaynozoy.
Hal-hazırda davam edən kaynazoidda, yəni ən qısa müddəti olan buydu. Və bizə deyir ki, hansı doğrudur? A geoloji erasından sonra yeni tip meydana çıxmadı. A kaynazoidu. Bu tip dediyi proterozoiddan sonra olar. Yəni bu düzgün deyil. Heyvanların ən cavan sinfinin nümayəndəsi S nədir? Paleozoy. Yox, ən cavan sinfi quşlardılar. Mezozoid əmələ gəldi. Bu da deyil. D geoloji erasında bütün orqanlar sistemi mövcud idi. D dediyimiz arxedir. Arxedə bir dənə bakteriyalar var idi. Y geoloji erasında bütün aləmlərin proterozoidur. Y, hə, bu olar. Çünki bakteriyalar arxedə yarandı. Digər üç aləmin nümayəndələri proterozoida yarandı ki, bunun da ən sonuncusu elə göbələklər idi. Ona görə də Y-də, yəni proterozoida bütün aləm nümayəndələri mövcud idi. 25. Nöqtələrin yerinə uyğun gələn cavabı yazın. Mutasiyalar əksər hallarda sitoplazmatik irsiyyatın dəyişməsinə səbəb ola bilər. Sitoplazmatik irsiyyatın dəyişməsinə gen mutasiyaları səbəb olarlar. 26. Şəklə əsasən verilən ifadəyə görə ABCD-nin cəmi. Qanun tənəffüs orqanından arteriya damarına keçən canlı burada bir dənə balıqdır. Qəlsəmə üstü arteriya keçir. Yəni A-nın qiyməti 1. Qan dövranlarının sayının embrional dövründə artan. Embrional dövrdə artıbsa, bu artıq qurbağadan başqa, balıqdan başqa digərləri. 1, 2, 3, 4. Yəni pələngdir, qartaldır, dovşandır, timsah. Embrional dövrdə bunlarda artır, olacaq 4. Gövdə skeletinə aid döş sümüyü olan canlıların sayı gövdə skeletinə aiddirsə, qurbağadan, balıqdan başqa, balıqda ümumiyyətlə yoxdur. Qurbağada isə çiyin qurşağına aid idi. Yenə də 4. Postembrional inkişaf dövründə borlu sümükləri əmələ gələn, bu bir dənə qurbağadır. Postembrionalında borlu əmələ gələn burada, bu da 1. 5, 5, 10. Yəni bunların cəmi olacaq 10. 27. Verilən münasibətlərdən hansı aşağıdakı sistemə uyğundur? Bu neytraldır, vecinə deyil. Bunun üçün isə faydalıdır, artaraq gedir. Faydalı neytral münasibəti kommensializmdir. Kommensializm at pıtrağının qoyunun tükünə yapışaraq yayılması olsun. 28. Doğru cavabları seçin. Heyvanlar aləminin nümayəndəsi atomların birinci biyoloji miqrasiyasında iştirak edə bilər. Bilər. Bir hüceyrəli heyvanlar. Atomların birinci biyoloji miqrasiyası bir hüceyrəlilərdir. Parazit həyat tərzi keçirdə bilərmi? Bəli, parazit heyvanlar var. Xarici parazit ola bilər. Məsələn, bit. Xarici parazitdir. Bit, birə, gənə. Atomların üçüncü növ biyoloji miqrasiyasında iştirak edə bilər. Biz də bir heyvan növüyük. Üçüncü növ biyoloji miqrasiya insandır. Amma bizim özümüz də heyvanlar aləminə aid olduğuna görə bunu götürürük. Xemotrof ola bilər, yox. Heyvanlarda xemotrof yoxdur. Çox hüceyrəli produsent ola bilər. Heyvanlardan çox hüceyrəli produsent yoxdur. Simbiyoz həyat tərzi keçirdən canlı ola bilər. Hə, heyvanlar simbiyoz həyat tərzi keçirdir. Məsələn, bizim özümüz elə bakteriyalarla, bağırsaq çöp bakteriyalarla simbiyoz yaşayırıq. Bir dənə 5 ilə 6-dan başqa hamısı yəqin ki, A variantı olacaq. 29. Kərtənkələnin yumurtaların yetişmə zonasına daxil olan cellərdir. Bir dəqiqə bunu buradan ağardım. Bu biraz hesablamalı bir şey oxşur. Bu tərəfləri artıq videoda vardı ya, ona görə buranı silin ki, hesablaya biləcəyim bir məkan olsun. Demək, kərtənkələ yumurtalığının deyirsə X, Y-dir, çünki dişidir. Yetişmə zonasına daxil olan hüceyrələrin bölünməsi zamanı əmələ gələn Y cinsi xromosomlu qametlə Y cinsi xromosomlu yönəlici cisimciklərin sayı bərabərdir. X, Y-dir, daxil oldu. Meyoz 1-də X, Y ayrıldı. Meyoz 2-də 2-dən X oldu və 2-dən də Y oldu. Əmələ gələn X cinsi xromosomlu qamet, məsələn, bu qametdirsə, onda digəri də yönəlici cisimcikdir. Sayları bir-birinə bərabərdir. Əgər yetişmə zonasının sonunda cəmi 36 yönəlici cisimcik alınarsa, bir hüceyrə daxil olanda bir başlanğıc hüceyrədən 3 yönəlici cisimcik olur. İndi neçə hüceyrəymiş ki, burada 36 olub, x də bərabərdir 12. Deməli, bunların sayı olmuş olacaq 12.
Əgər yetməz olmasına cəmi 36. Hə, onda hər birindən 12 dənədir ki. Onda qametdən də 12 dənədir. Və neçə qamət erkək fərdin əmələ gəlməsində iştirak edər? Erkək fərdin əmələ gəlməsi üçün X qaməti lazım idi. Burada cəmi 12 dənə qamət var, hamısı da Y-dir. Çünki Y qaməti ilə Y yönəldicisi bərabərdir deyir. Y yönəldicisi və qamətləri ancaq 12-12-dirlər. Deməli, yerdə qalanların hamısı X-in yönəldiciləridirlər. Və X qaməti əmələ gəlmədiyinə görə burada erkək fərdin əmələ gəlməsi mümkün deyil. 30. Sxemə əsasən verilənlərdən hansı yanlışdır? Parapteklər başlanğıc verilib, özü də paleogenda yaranıblar. Paleogenda yaranıblar. Hibbon, orangutan, bir də driopteklərə. Driopteklər başlanğıc verib bunlar. Gorilla, avstraloptek və şimpanzi. İndi bu Z, bu gorilla, avstraloptek, şimpanzi hər hansı biri ola bilər. Yanlışını axtarırıq. Y canlıları səmti müəyyən edə bilmirdilər. Y canlıları drioptekdilər. Bunlar yaxşı tutub tulluyurdular. Səmti müəyyən edə bilirdilər. Bu bir səhvdir. X canlısının döş qəfəsi sümüklərinin sayı insanın döş qəfəsi sümüklərinin sayına bərabərdir. X orangutandır, bəli, onun döş qəfəsi bizlə eyni idi. Z yastı döş qəfəsi, kəllənin hamar hibbondur. Bax, bu hibbona aiddir. Onca bu səhvdir. Z dediyi gorilla, avstraloptek, şimpanzi hər hansı biri ola bilər. Z insanın bilavasitə əcdadı ola bilər. Z əgər məsələn avstraloptek olarsa, buradan ayrılan şaxədən insan sxem kimi çəkilmişdi. Ona görə bu ola bilər deyə düz götürəcəyik. Bizə səhv lazımdır. X canlısının beyin həzmi X orangutandır. Beyin həzmi 100 olan isə pitekantrop idi. Burada pitekantrop yoxdur. Bu səhvdir. Y canlısı özünü müdafiə etmək üçün əmək alətləri düzəltmişdir. Bu avstraloptek idi, özünü müdafiə etmək üçün əmək aləti düzəldən. Bu drioptek deyil. Y burada drioptekdir. Ona görə də bu da yanlışdır. 1, 3, 5, 6 A variantı olacaq. 31. ABC ifadəsinə uyğun gələn variantı turp. Demək, turpun çiçək qrupu sadə salxımdır. Sadə çətirdir, yox, mürəkkəb salxım, sadə salxım başçıq. Deməli, ya B-dir, ya da D-dir. Vavilova görə mənşə mərkəzi demək, Aralıq dənizi yazıbsa, onda bu ağ turp nəzərdə tutub. Ağ turpdur. Çiçək struktur elementlərinin cəmi demək, çiçək struktur elementlərinin nə 14 deyil, nə 17 deyil axı. K4, L4, Y6, D1 deyil, kələm. Dişicik 1. Kələm turpda, yəni. 10, bu da 5, 15 edir. Çiçək struktur elementlər deyəndə çiçəyi təşkil edən yazılmalıydı. Təşkil edən elementlərin cəmi saplaq və yataqda nəzərə alınıb. Yəqin ki, B variantı götürülüb. Demək, çiçək elementlər deyəndə 15-dir, amma bu çiçəyi təşkil edən elementlər deyəndə saplaq və yataq da nəzərə alınır. Yəqin ki, elə nəzərdə tutulub ki, 17 götürülüb. 32. Hansı variant doğrudur? Böyrəküstü vəzin hormonları qanda qlükozanın miqdarını azaldır, yox, artırır. Adrenalin. Qalxana bənzər vəzi infeksion xəstəliklərə qarşı müqaviməti azaldır, yox. Timus vəzi tiroksin, yox, timozin. Hipofiz vəzi bioloji saat, yox, epifiz idi. Çəngələ bənzər vəzi, yəni timus, vaxtından əvvəl cinsi yetişkənin qarşısını alırmı? Bəli, bu doğrudur. 33. A bitkisi həm B, həm də C bitkilərinin yetkin fərdindən fərqlənir. Yəni, laminariya, sfagdum və erkək qıcının yetkin fərdindən nəyinə görə fərqlənir? Yetkin fərdinin qeyri-cinsi nəsil olması ilə. Qıclarda da qeyri-cinsi nəsildir. Vegetativ orqana malik olmaması ilə. Digərlərinin hər ikisində vegetativ var, bunda yoxdur.
Klorofilə malik olmaması ilə yox, klorofili var. Rizoidlərinin olmasına görə laminariyada var rizoid. Bunda yetkin halında yoxdur. Bunda da yetkin halında yoxdur. Bunlar inkişafın nəsil növbələşməsi ilə bunların hər ikisi ilə oxşardır. Əlavə və yan kökləri isə laminariyada yoxdur. 2 və 4 variant D variantı. 34. X-in qiymətini müəyyən edin. Demək, havada istifadə etdiyi oksigen, quşlar 80-90% istifadə edir oksigenin və maksimum həcmi 180-dir. O zaman havanın həcmini tapaq ki, 180-i maksimum dediyinə görə 90%dirsə, X-i 100% olacaq. X də bərabərdir 200 millilitr. Yəni, N-in qiyməti burada 200-dür. Məməlilər isə havanın 20-25%-dən istifadə edir. Maksimum dediyinə görə 25-dir. 200, yəni burada da n qiymətli olduğuna görə 200 olacaq. Vurulsun 25, bölünsün 100. Bu da 50. Yəni variant olacaq. Ana hemofiliyaya görə daşıyıcı yazaq. Ana böyük H, kiçik H. Və birinci qan qrupu 0-0 qan qrupu. Ata isə sağlam, yəni ata böyük H, Y və dördüncü qan qruplu olarsa. Bunların nicahından birinci hemofiliyaya görə ayrı çarpazlaşdıraq. X üstü böyük H-lar, X üstü böyük H, Y. X üstü böyük H, X üstü kiçik H, bir də X üstü kiçik H, Y. Qan qruplarına görə 0-0-dan AB-ni çarpazlaşdırsaq A0, B0 alınacaq. Üçüncü qan qrupuna malik deyil, 2 dənəsindən, 2 ehtimaldan biri, 2də 1 vurulsun. Xəstə oğlan uşağı dediyinə görə 4 dənədən biridir, 4də 1 bərabərdir 8də 1. Amma faizdən istəyir 8də 1-də 12,5% eləyər. 36. Şəkildə göstərilən canlının, yəni bu bir şibyədir, tərkibində ola bilməz. Ekaryot konsument, bu göbələkdir, var. Ekaryot produsent, məsələn, yosun olarsa var. Şibyələrdə, imanlı bu şibyə üçün deyil də, ümumiyyətlə şibyənin tərkibində deyir. Prokaryot produsent, məsələn, siyanobakteriyalar. Rəng daşıyan xromatofor, əgər burada yosuna rast gəlirəmsə, bəli, amma xemosintez edici şibyə tallomunda olmaz. 37. Uyğunsuzluğu müəyyən edin. Sinir sistemi ektodermadır. Bəli, limfa mezodermadır. Bəli, dəraltı piqatı ektoderma deyil. Verilən fikirlərdən hansı yanlışdır? İlk sidik qədəyə bənzər kapsulda əmələ gəlir. Düz və süzülmədən əmələ gəlir. Sidik axarları iç bədən boşluğunda yerləşir. Bu da düzdür, çünki qarın boşluğundan başlayır, çanaq boşluğuna qədər gəlir. Son sidik qıvrım kanalcıqlarda əmələ gəlir. Bu da düzdür. Sidik hissəsinin həcmi 500 ml-dir. Bəli, hətta bunun 4də 1-i, yəni 125-i dolanda sidiyə ehtiyacımız yaranır. Sidik hissəsinin xarici qatı yox, orta qatı. Xarici qatı birləşdirici toxumadır. Liambliya. Liambliya sarkodinlər sinifinə aiddir. Sarkodinlər yox, liambliya qamçılara aiddir. 4 cüt qamçı və sorucu diskə malikdir, bəli. Yoğun bağırsaqda parazitlidir, yox, nazik bağırsağındır. Helmitlərə aiddir. Liambliya parazit bir hüceyrəlidir, qurd deyil. Həzm yolu ilə daxil olur. Keçiricilərdə sesi milçəyi deyil, 2 və 5 B variantı. Elə hazır bir sual qarşıma çıxmışkən deyim. Bundan öncə izah etdiyim sınaq 1-də 4-cü sualla bağlı biraz çox mesaj aldım. Əziz izləyicilər, hətta bir neçəsinin şərhinə cavab da yazdım ki, 10-cu sinif səhifə 103-də qeyd olunub. Liambliya qaraciyərdə parazitlik edir. Zaten əgər öddə rast gəlirəmsə, demək qaraciyərdə parazitlik edir. Sizin kitablarınız yəqin ki, köhnə nəşrdir. Təzə nəşrə baxın, orada səhifə 103-də qaraciyərdə parazitlik etdiyini yazıb. Bəziləri elə yazırlar ki, elə bil ki, mən kimisə səhv çıxartmağa çalışıram. Mən heç kimi səhv çıxartmağa çalışmam. Sadəcə olaraq bildirdim. 40-cı sual, atın filogenetik sırasında oxla göstərmiş istiqamət üzrə verilənlərdən hansı yanlışdır? Deməli, fenokodus, eohippus, merihippus, hipparion və müasir at. Fenokodus, eohippus. Fenokodusdan eohippusa keçid edib. Merihippusdan hippariona, merihippusdan hippariona.
Eohippus, Merihippus. Eohippus'tan Merihippus var. Hipparion müasir at var. Eohippus'tan Hippariona birbaşa olmayıb. Ona görə də Y. Əslində bu atların heç biri müasir atın əcdadı deyil və bunlar hər biri bir-birlərindən fərqlidirlər. Sadəcə olaraq inkişaf istiqamətinə görə bu ardıcıllıqla qeyd olunur.